Rusiya, Azərbaycan və İran dəmir yollarını birləşdirəcək şimal-cənub nəqliyyat dəhlizinin inkişaf etdirilməsi fonunda beynəlxalq nəqliyyat layihəsi olan Bakı-Astara və Ərdəbil-Rəşt magistral yolları birləşdirilir. Bununla bağlı artıq Azərbaycanla İran arasında saziş imzalanıb. Maraqlıdır, dəmir yollarının birləşdirilməsi ölkələrə hansı dividendləri qazandıracaq? Burada Astara çayının üzərindən standartlara uyğun əlavə körpünün quraşdırılması bu xəttdə də yük daşımalarının həcmini artıracaq və eyni zamanda da yük daşımaların maya dəyərini aşağı salmaqla ümumi rəqabət qabiliyyətli koridorun, dəhlizin rəqabət qabiliyyətliyini yüksəldəcək. Avtomobil terminalının da yenilənməsi, standartlara uyğun qurulması terminalın buraxıcılıq qabiliyyətini də artıracaq. İqtisadçı Xalid Kərimli hesab edir ki, Bakı, Astara və Ərdəbil Rəşt magistral yollarının birləşməsi iki ölkə arasında idxal və ixrac əməliyyatlarına, ticarət dövriyyəsini artırmaq və tranzit imkanlarını yüksəltməklə yanaşı, Azərbaycan, İran və Qafqaz arasında dəhliz rolunu da oynaya bilər. Ən əsası, məhsulların daha ucuz və tez müddətə çatdırılması təmin olunacaq. Xüsusilə də Rusiyadan İrana, İrandan Azərbaycana mal axınlarını artıracaq. Şimal-cənub koridorunun tam olaraq işə düşməsindən sonra illik yük daşımaların 5 milyon ton həcmə və sonradan isə 10 milyon ton həcmə qədər artacağı gözlənilir. Ümumi şəkildə bu həm bu ölkələrdə bu koridorun səmərəli işlənməsi xərcləri aşağı salan amildir. Yəni təqribən hesablanılıb ki, ilkin hesablamalar aparılıb ki, 38-40%-ə qədər xərclər bu koridor tam işləyərsə, şimal-cənub dəhlizi tam işləyərsə, 38-40%-ə qədər xərclərdə qənaət olunacaq. Dəhliz nəinki təkcə Azərbaycanın İranla, həmçinin ümumilikdə Hindistan, Çin və Fars körfəzi ölkələri Avropa ilə idxal və ixrac əməliyyatlarını aparmaq imkanı yaradacaq.